Axələt tezdir. Axələt tezdir, övladlarım balacadır. Onlar məhsiz neyinəcək? Səs verin, qardaşlarım. Haradasınız? İlki Alito Məhəmməd, səs verin, haradasınız qardaşlarım? Məhəmməd, ax söz vermişdin. Övladın olacaqdı. Qonaqlıq beləsiydin. Birlikdə xəyallarımız, planlarımız var idi. Niyə səsiniz çıxmır? Səs verin, qardaşlarım. Səs verin. Musa! Musa, haradasan, qardaşım? Kardeşim vuruldu. Diyersen sonlu. Diyersen vakti çattı. Budur. Şahit kardeşlerimi gördüm. Onlar geldiler. Vaxt çatdı. Mən getməliyəm. Anam, yarım, övladlarım, atam, bacılarım, qardaşım, axı onları mənsiz neyniyəm? Dəymə, sağlasan da onu yaşayırlar olsun. Vətən, vətən, canım, hər qanım sənin uğrunda, yolunda fədadır. Mən vəfalı oldum, sən də vəfalı olacaqsan, bilirəm. Mənim əmanətlərimi unutmazsan.